Şöyle ki her bir işte hayır var. Hani kısmetimiz olsaydı inşallah gol da sayılardı. Ve bu düşünüyorum ki bizim için belki böyle demiyorlar ki qələbədən belki büyük tecrübe verdi. Hansı ki böyle bütün Azərbaycan futbolu bu anları hemen yaşadı. Hansı ki böyle hallar futbolda olabilir. Ben inşallah düşünüyorum ki düzgün yanaşsak biz bu epizoda, bu ana inşallah karşıda yaxşı nəticələr elde edə bilərik ve daha da soyuqqanlı olmalıyıq, daha da yani, belə şeylere biz hazır olmalıyıq. Bu ola bilər ki, elə bir anda ola bilər ki, oyunun deyək ki, ortalarında ola bilər, hansı ki belə bir haksızlık olsun, ama onun sonra oyunun sonra devam etdirmek, yani düzgün yanaşıb oyunu devam etdirmek yani bu vacib olar ve karşıda eğer böyle bir hal olsa düşünürüm ki futbolcular bunu düzgün kabul edecekler ve qələbi için daha düzgün etmeye çalışacaklar. Bu Lənkəran qələbəsi ilə demək olar mı artık komanda inter stresini təmiz atıb? Psixoloji çəkisi. Həmişə demişəm, yani bunlar ayrı-ayrı turnirlərdir. Yani Avropa Ligası ilə yani bizim çempionat tam fərqlidir. İstər istəməz orada tam başqa motivasiya olur, öz çempionatında tam başqa motivasiya. Əgər biz bugün düşünsək ki, yani bu ilə biz stresi artdıq, yani yalan olur. Yalan olur çünki yani qarşıda hər bir komanda, çempionat komanda istənilən rəqibi məğlub etməyə güc çatır. Bugün biz desək ki, bizim problemlerimiz həll olundu, yox, yani deyə bilmərik. Yani sadəcə Lənkəranla oyun çempionatın bir oyunuydu, hansı ki bizim için vacib idi ve Allah'ın köməyindən yani yaxşı qələbə əldə etdi, yaxşı işğal qazandı, böyle vacib işğal qazandı. Yani inşallah bunları kənara atıb, qarşı sümrətli oyun var bu il, yani hansı ki son oyun. Yani çalışıb oyuna yine düzgün yanaşmalıyıq ve çalışıb maksimum nəticə əldə etməliyik. Lənkəran oyundan sonra qeyd elədiniz ki, 99% inanmıram ki, nəticə yəni ləğv olunsa Interlə oyunum. Bəs futbolçularda necə? Az da olsa inan var mı ki, yəni nəticə xeyrimizdə ola bilər, oyun təkrarlana bilər? İnan istər-istəməz, tam qərar qəbul olunca nəsə bir gizli də olsa biraz belə inan qalır, amma yəni ümumi futbol praktikasına baxsaq, yəni belə bir şey, belə bir hal olmayıb, amma hansısa bir pul tapıblar ki, nəsə bir dəyişiklik ola bilər. Belə, yani məncə olsa da olmasa da düşünürəm ki həm klubumuzun həm də ümumiyyətlə Azərbaycan futbolunun xeyrini olacaq ki daha çox belə deyək, yani bizim futbolun adı hallanacaq və bu da yani, hər yerdə bizim futbol tanımağı deməkdir.